virusdan xilas olmağın ən etibarlı yolu kütləvi vaksinasiyadan keçir. Respublikamızda tibb işçilərindən sonra yaşı 65-dən və 50-dən yuxarı insanların peyvəndlənməsi davam etdirilir. Astarada da proses uğurla həyata keçirilir və bugünə də rayonda 35 mindən çox sakin peyvənd olunub. Vaksinləmə Astara rayon Mərkəzi Xəstəxanasında yaradılan peyvənd məntəqəsində aparılır. Peyvənd üçün təlimata uyğun olaraq otaqlar ayrılmış, lazımi peyvəndlərlə təchiz olunub. Məntəqəyə gələn şəhər və kənd sakinləri randevu götürərək növbəli şəkildə qeydiyyatdan keçir. Əvvəlcə sakinlərin tibbi müayinəsi aparılır, peyvənd üçün hazırlığı yoxlanılır. Heç bir tibbi əks göstərişin olmadığı şəxslərə peyvənd vurulur. Gəlmişəm bura, indi peyvənd eləmək həkimlər, misestralar. Necə lazımdır, bizə yol göstərdilər, iğnə ilə vurdular. Əhmiyyətdə dedi ki, bunun əhmiyyəti çoxdur. Vurdum, görürəm ki, şükür Allah'a, yaxşıyam. Yoldaşım Həsən Parcanla gəlmişik, qeydiyyatdan keçmişik, peyvənd olmuşuq. Dövlətimiz sağ olsun, bütün vətəndaşları belə qayğısına qalır. Peyvənd məntəqəsində yaradılan təcili yardım otağı hər cür lazımi dərman preparatları ilə təchiz edilib. Ehtiyac olduğu təqdirdə şok əleyhinə vasitələrdən istifadə olunacaq. Hələ ki, elə bir ciddi allergik reaksiya və fəsadlaşma qeydə alınmayıb. Əhalidə aktivlik orta səviyyədədir, deməzdim azdır. Vətəndaşlar gəlib müraciət edirlər, peyvənd olunurlar. Elə bilirəm ki, belə davam eləsək, uğurla peyvənd kampaniyasını başa çatdıra bilərik. Rayona bugünədək 5600 doza peyvənd daxil olub. Artıq 3500-dən çox rayon sakini peyvənd edilib. İlk növbədə səhiyyə işçiləri və hemodializ xəstələri vaksinasiyadan keçirilib. Hazırda paralel olaraq yaşı 50-dən çox olan sakinlərə birinci doza, tibb işçilərinə isə ikinci doza peyvənd vurulur. Pərvanə Əliyeva, Rəcəb Hüseynzadə, Ölkə Xəbər, Astara.